Salam hörmətli AX qrupun dəyərli izləyiciləri, bugün sizlərə tam yol kənarında olan obyektlərimiz və daxilində olan torpaq sahəmizi birlikdə təqdim edəcəm. Deməli, yol kənarında Balakənd rayonunun Rafiq Səmədov küçəsində yerləşib. Qeyd edim ki, əlavə olaraq daxilində iki ev vardır. Hər birinin ümumi təqdimatını verəcəm sizdə. Sizlərə bəyəndiyiniz təqdirdə ekrandakı nömrələri yığmağı unutmayın. Həqiqətən də möhtəşəm bir yerlərdən hesab olunur. Qeyd etdiyim kimi, tam yol kənarında gördüyünüz kimi Balakənd rayonunun tam mərkəzidir. Deməli, torpaq sahəmiz və obyektlərimiz də gördüyünüz kimi tam olaraq yol kənarında yerləşir. Əgər yol kənarında torpaq sahələri axtaranlar varsa, buyursunlar, ekrandakı nömrələri yıxsınlar. Deməli, bu ərazilər həqiqətən də möhtəşəm bir ərazilərdən hesab olunur. Qarşı tərəfimiz Balakənd rayonunun Qabaqçöl vağzalıdır, əhalinin ən sıx yaşadığı hissələrdəndir. Bu tərəfimiz isə tam mərkəzə düşür, dostlar. Deməli, torpaq sahəmizin ümumi sahəsi 14 sotdan ibarətdir. Qarşısına gördüyünüz kimi kifayət qədər yola düşən hissəsi vardır. Bir neçə daxilində, qarşısında, belə deyim, bir neçə obyektlərlə əhatə olunmuşdur. Deməli, burada bir şərab evi vardır, yan tərəfində əlavə bir mağaza vardır və iki avtoyumadan ibarətdir. Qiyməti sizlərə təqdim edəcəm, dostlar. Əgər qiymətlə maraqlanırsınızsa, buyurun, ekrandakı nömrələri yığın. Ən gözəl yerlərdən hesab olunur. Balakənd rayonunda ən gözəl super ərazilərdən hesab olunan bir yerlərdir bu yerlər. Deməli, qarşı tərəfinə nəzər salsaq, qarşı tərəfində kifayət qədər maşınların saxlanılması üçün parkovka üçün nəzərdə tutulmuş əlavə bir yer vardır. Bu da önəm daşıyır, dostlar, bir torpaq sahəmizin böyük üstünlüklərindən biridir. Həqiqətən də gördüyünüz kimi yol kənarı ümumi Balakənd kəndləri ilə birləşdirən bir yerdir, tam mərkəzdir və torpaq sahəmizin qarşı tərəfi də parkovka üçün nəzərdə tutulmuş bir yerlərdir. Kupçalıdır, bütün sənədlər də əldədir, hər bir sənədi vardır, dostlar. Suyu, qazı, işığı, hər biri ayrı-ayrılıqda çəkilmişdir. Həm mağazamıza, həm daxilində olan iki evə və ümumi olaraq 14 sotda sahəyə malikdir. Hər bir tərəfinin indi təqdimatını verəcəm. Bu, bir qarşı yanında, arxa tərəfində yerləşən evidir. Yəni, bu həyətə məxsusdur. Gördüyünüz kimi, buradan bir girişi vardır və həmən girişdən də qapı qoymuşdur, dostlar, evimizin daxilinə keçid üçün. Yəni, torpaq sahəmizin qarşı tərəfi, qeyd etdiyim kimi, obyektlərlə həqiqətən də əhatə olunmuşdur. Gördüyünüz bu ərazilər tam şəkildə bu torpağa məxsusdur, dostlar. Yəni, 14 sot, yəni buradan ümumi olaraq 14 sot sahədir. İki daxilində təmirli ev vardır, dostlar. Yəni, bu iki ev, qeyd etdiyim kimi, bura məxsusdur. Arxa tərəfindən ümumi görüntüsünə baxa bilərsiniz. Obyektlərimizin möhkəm bir şəkildə inşa olunmuş obyektdir. İcarədədir. Hər bir obyektimiz ümumi olaraq icarədədir, dostlar. Ay ərzində icarədən yaxşı gəlir əldə etmək olur. Bu bir evimizdir. Nəzər salaq, burada yaşayış üçün hər bir şəraiti yaradılmışdır. Bu da gördüyünüz kimi digər bir evimizdir. Yəni iki ev həm əmlakı aldıqdan sonra həm yaşaya bilərsiniz, həm də ki, İstəyinizə nəzər alsaq, bütün böyük bir əmlakın burada inşasını apararaq həqiqətən də böyük bir ərazilərdəndir. Yaxşı gəlir əldə edə bilərsiniz. Yaxşı yox, super bir gəlirlər əldə edə bilərsiniz. Torpaq sahəmizin, obyektlərimizin arxa tərəfi. Buradan da qarşı tərəfinə, sahibi tərəfindən keçid qoymuşdur. Dostlar, buradan girərək, gördüyünüz kimi, buradan keçidi vardır. Tam olaraq qeyd etdiyim kimi, yol kənarına. Əgər torpağa baxış keçirmək istəsəz və yaxud da belə deyim, alışını həyata keçirmək istəsəz, bizimlə əlaqə saxlaya bilərsiniz. Ekrandakı hər 3 nömrədə WhatsApp mövcuddur. Dostlar, WhatsApp vasitəsilə bizə yaza bilərsiniz. Onunla nəzərinizə çatdırım ki, ay ərzində hər bir obyektlərdən gəlir əldə edir, olunur. Kanalımıza abunə olun. Əgər sizdə də əmlakın alışında və yaxud da satışında hər hansı bir çətinlik yaranıbsa, üzünüzü AX qrup şirkətinə doğru tutun, dostlar. Şirkətimiz vasitəsilə
axtardığınız əmlakı tez bir zamanda tapa bilərsiniz və yaxud da sata bilmədiyiniz hər hansı bir əmlak vasitəsi varsa bizim vasitəmizlə tez bir zamanda sata bilərsiniz. Çünki bizim auditoriyamız çox böyükdür. Çəkdiyimiz video çaxlar həm Azərbaycan daxili və xarici hər bir tərəflərdə təqdimatlı şəkildə göstərilərək əmlakınızın tez bir zamanda satılmasına nail olur. Çox sağ olun, hər birinizin diqqətinizə görə minnətdaram. YouTube kanalımıza abunə olmağı unutmayın dostlar. Sağ olun.